Sıradakı sujetimiz orta məktəbdən də, amma bu məktəbi digər məktəblərdən fərqləndirən cəhət şagirdlərinin məhkumlar olmasıdır. 6-cı sinifdən 12-ci sinifə kimi təhsil alır bu məktəbin şagirdləri. Onlar cinayət törədərək həbsə düşən yeniyetmələrdir. Amma həbsdə olsalar da təhsildən kənarda qalmırlar. 26 şagirdi olan orta məktəbdən əməkdaşımız Rəşad Vəkiloğlu reportaj hazırlayıb. İzləyək. Zəng vurulur, şagirdlər məktəbə daxil olur. Bu məktəb digər məktəblərdən tamamilə fərqlənir. Aralarında ağır cinayət törədəni də var, yüngül cəzaya məhkum olanları da. Görüntülər Ədliyyə Nazirliyinin Penitensiar Xidmətin yetkinlik yaşına çatmayanlar üçün tərbiyə müəssisəsi nəzdindəki 45 saylı tam orta məktəbdəndir. Ölkəmizdə yeganə məktəb olan məhkumların təhsil aldığı orta məktəbdəyik. Bu məktəbin digər məktəblərdən fərqləndirən cəhətləri bir o qədər də böyük deyil. Çünki adi məktəblərdə olduğu kimi bu təhsil müəssisəsində də təlim, tərbiyə və tədris prosesi adi qaydada həyata keçirilir. Yalnız nizam qaydalarına ciddi nəzarət olunur. Şagirdləri məhkum olan və 40 ildən artıqdır ki, fəaliyyət göstərən bu məktəb yeganə tərbiyə ocağıdır ki, Təhsil Nazirliyinə deyil, Ədliyyə Nazirliyinin tabeliyindədir. 15 yaşdan 18 yaşa kimi məhkumların burada 12-ci sinifə kimi təhsil almaq hüquqları var. 26 şagirdi olan bu tərbiyə ocağında 10 müəllim məhkumların təhsilinə cəlb olunub. Törətdiyi cinayətlərə görə yeniyetmə yaşından həbsə düşən bu məktəblərin əksəriyyəti yazıb oxumağa cəzaya məhkum olduqdan sonra öyrənib. Dərslər necə gedir burada? Burada hər şey qaydasındadır. Məktəbdə müəllimlər bəlkə də çöldəkilərdən də daha da yaxşıdır. Tələbkardır müəllimlərimiz. Bugünə kimi elədiyimiz səhvləri unudub, gələcəyi qurmaq istəyir. Gəlimsən? 11-ci sinif oxuyuram. Neçə ildir cəza çəkirsən və nə qədər cəza almışsan? 3 il cəza almışam, 8 aydır çəkirəm. Buyursan dərsləri? Bəli, bəli. Oxuyuram ki, Çöləzxanlı Universitetə qəbul olun, məqsədim də odur. Bundan başqa, məktəbin daxilində 18 saylı peşə məktəbinin filialı da fəaliyyət göstərir ki, artıq məhkum məktəblərdən əksəriyyəti cəza çəkdiyi illər ərzində müxtəlif peşə ixtisasına da yiyələnə biliblər. Eyni zamanda bu təhsil müəssisəsində nümunəvi addımlarına, davranışlarına və yaxşı oxuyan şagirdlər məhkəmənin qərarı əsasında 2 il əlavə olaraq bu təlim-tərbiyyə müəssisəsində qalmaq hüququ əldə edə bilirlər. Özümü yaxşı aparmışam. Yaxşı nümunəvi məhkum olduğuma görə ona görə bir də saxlayıblar mənim. O dərsləri necə oxuyursan? Normal. 14-ə yaxın fəndən biz dərs deyirik. Demək olar ki, digər orta məktəblərdən fərqlənmir. Elə şagirdlər vardı ki, biz ona əlifbanı da öyrədirik. Məsələn, ona qədər saymayan uşaqlara da biz saymağı öyrədirik. Bu bizim müəllimlik borcumuzdur. Çalışırıq ki, onları buranı qutaranda təhsilli olsunlar. Attestat verirsiniz burada. Bəli, biz attestat veririk. Onu da qeyd edək ki, bu cəza çəkmə müəssisəsinin bir neçə məzunu cəzasını başa vurduqdan sonra yüksək balla universitetə də daxil olub. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.